Delirdinse sözüm yok. Heç olmasa mənlə bir qoruca xudafizləşəydim. Ya bir qırıq kağız qoyaydım. Sağlıqla qal, bağışla mən özgəsini istəyirəm. Nə böyükdür ki? Nə sənin dalınca ağlayandım, nə də tutub səni zorla saxlayan. Bilirəm. Çox yaxşı. Onda bəs niyə demişdin ki, məndən qorxursan? Qorxub eləmirdim. Görmək istəmirdim, bəs. Niyə? Elə belə. Bəlkə zəhmət də olsa, məni başa salasın. Nəyə görə? Haçansa məni sevirdin axı. Elə şey olmur. Olmayıb. Onda bəs mənə dediyin o sözlər nədir? Sənə heç nə deməmişim. Səndə vicdan var. Yox. Niyə mənlə bu cür danışırsan? Mən getməliyəm. Dayan. Gecikirəm axı. Səncə danışmağımız artıqdır. Hə. Elə isə get, saxlamıram.